Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Hiç bilmədim ki, koronavirusa harada və necə yoluxdu. Virusa oğlum Kərimlə birlikdə yoluxmuşdu. Mən xəstəliyi çox ağır keçirdim, səhətim heç yaxşı deyildi. Heç ümidim yox idi ki, sağalım ciğerlerimin 75-i buzlu şişeydi. Düz 21 gün reanimasiyada qaldım, bu günlər ərzində yatmamışam, nəfəs ala bilmirdim. Biraz babat olandan sonra həkimlər mənə dedi ki, heç ümidimiz yox idi ki, səni sağalda bilək. Demək ki, qismətində ölüm yox imiş. Allaha o qədər yalvardım ki. Dedim ki, Allahım yaşamaq istəyirəm, balalarımdan, ailəmdən, qohumlarımdan, dostlarımdan doymamışam. Xalqımızın məni sevən insanların duaları məni yaşatdı. Gözəl Allah bütün duaları eşitdi. İnanın ki, hələ də şokdayam, inana bilmirəm, elə bilirəm ki, yuxudayam. 5 gündür ki, xəstəxanadan çıxmışam, bacım Tərane də yanımdadır, mənə qulluq edir. Milli Az xəbər verir ki, bunu moderator Azı Özəl açıqlamasında koronavirustan sağalan əməkdar artist Mətanət İskəndərli deyib.